Rəsul bəy, sizə ilk sualımız budur. Yəni ilk sualımız həm də ki, biz hamımızı maraqlandıran bir sual. Ya belə bir məlumatlar var ki, siz yəni kimlənsə söhbət edəndə, kimlənsə ünsiyyətdə olun, qarşınızdakı insan sizlə söhbət edəndə sizin fikriniz onda olmur. Yəni fikriniz dağınıqdır, yayınıqdır, ona qulaq asmırsınız, fikriniz ayrı yerdədir. Nə deyə bilərsiniz? Rəsul bəy. Rəsul bəy. Rəsul bəy. Rəsul bəy. Ha, başlayın, nə istəyirdiniz? Bəli, sual verdim ki, yəni belə bir məlumat var ki, yəni qarşınızdakı insan sizinlə söhbət edəndə siz ona qulaq asmırsınız, fikriniz ayrı yerdə olur, fikriniz dağınıqdır. Nə deyə bilərsiniz? Yəni elə bir şey yoxdur, açığı. Yəni bu bilməm məlumat kimi, mən yəni qarşımdakı insanla ünsiyyətdə olanda, o mənimlə söhbət edəndə tam olaraq fikrim onda olur, ona adaptasiya oluram. Yəni ona qulaq asıram. Yəni elə bir şey yoxdur, yəni yalan yanlış məlumat. Qorxaq, hara qaçsan? Bura gəl. Hə, eşidirəm. Beləncəsinə şey olar, risk aldıq. Gündüz gün orta çağa girdim bu evə oğurluğa. Gündüz gün orta çağa oğurluğa gəlirlər. Ya beləncəsinə problem yoxdur. Bütün bahalı əşyalar evdə nə var, nə yox. Silib süpürüb hamısını atmışam torbaya. Prosta hamamlar bir dəqiqə şeydir. Pulu da. Mən nə dözür baba, həmin o qəşəng hamamda, yəni çinməmiş buradan çıxsam söz o təhqir olur. O ki bir dənə hamamda yaxalanıb çıxıram. Bu məndən xəbər gözləyinə. Sındırırlar da. Hə. Allah heç nə. Yaxalandım yaxalanmanı. Prosta hamamda yox, polislər tərəfindən yaxalandım. Necə, beləncəsinə şey olar. Bu yaşıma çatmışam, mən beləncəsinə şey görməmişəm mən. Hamamın krantını açan kimi siqnalizasiya işə düşdü, polislər tökülüşdülər qapıya. Beləncəsinə şey olar. Hamamın da krantını açanda siqnalizasiya işə düşür. Aslında söyməcələndə mən nə bilim belə olacaqdı. Nə yaxalanmaq istəndə hamam qəşəng idi. Ata, başımla 5 manat vergiləndə uşaqlarla görüşdüyəm. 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 Pardon, bakar mısın? Evet. 50 lirasına iddiaya girerim ki dudaklarım değmeden seni öpebilirim. Nasıl olacakmış o? Giriyor musun iddiaya? Beni öpeceksin. Evet. Dudaklarında. Evet. Hadi bakalım giriyoruz. Aa, dudaklarındaydı ama. Kaybettiğim en güzel iddiaydı. Ben Ender. Ay, sən o dediyin variant keçmədi. Nə oldu Ay, ki? içində örgətdiyim kimi getdim, yaxınlaşdım qıza. Dedim ki, bəs 50 manatdan xanım mərci girir ki, mən dodaqlarım dəymədən sizi yanağınızdan öpə bilirəm. Bu söz demişdim ki, qız sumkanı keçirdi başıma. Başımdan versən. Telefon çarpmışdı ki, polisə yığsın. Elə telefonu əlimdən qapdım, qaçdım. O, sən xəstəsən. Sən onun telefonu uğurlamaqla nə əldə elədin? O belə də polisə xəbər elə bilməyəcək. Hə, sən də gör nəyin fikrini eləyirsən. Əsl telefon zalıq kimi əlimdədir. Buna bax, gör nə qəşəng telefondur. Heç kodum da yoxdur. Gizliyəm, danışdı, oğlan zadı varsa hamısının nömrəsini siləcəyəm. Sən xiyarsan. Salamlar olsun hər kəsə. Bildiyiniz kimi bir müddətdir yeni salonumuz üzərində işləyirik, yeni salonumuz tikilirdi və axır ki, nəhayət ki, yeni salonumuzun açılışı olacaq və mən sizlərə bir şey çatdırmaq istəyirdim ki, salonumuza giriş necədir. Gördüyünüz kimi salonumuza giriş belədir, beləncəsidir. Nərdivana görürsünüz. Nərdivanla gəl buradan, qalxırsınız bu divarın üstünə. Divarın üstünə qalxdıqdan sonra şərt budur ki, hər kəs beli üstə tullanmalıdır aşağı. Kim zədə almadan tullansa, onun saçı qırxılacaq 3 manata. Kim zədə alsa, belini, qolunu qısınsındır, sadəcə mənim problemdir. Onun saçı qırxılacaq 5 manata. Çalışın zədə almadan, ora-bura sındırmadan tullana biləsiniz. Tullandıqdan sonra da çönən kimi salonumuz sizin qarşınızda olacaq. 7-24 xidmətinizdə olacaq. Odur ki, hər kəsi gözləyirəm. Gəlin.
A, iynə o stəkanı nəyə qoyublar ora? Stəkanı süz içkinəndə. Qrafinkadan nə içirsən? Nə ərinirəm də stəkanı süzməyə. Sən nə maraqlı adamsan ha. Başıma bir şey gelse yanımda olur muydun? Bir meselem olsaydı beni dinler miydin? Rəsul necəsən? Sağ ol, yaxşı. Nə olub işləmir dükan? Eşitmirsən səs küydən içəri bax ki nə. Girirdim çörək almağa. Girmək istəyirdim, bir də gördüm başlayıb konsert verməyə. İndi bir adam çöldə gözləyirəm ki, bunun konserti nə vaxt qurtaracaq, girim bir dənə çörək alım. Evdən tapıb yığırlar ki, bir dənə çörəyi nöşaq qurtara bilmədim. Yox, buna deyən lazımdır ki, müğənni olmaq üçün bu dükanın başını bıraq ki, get müğənni ol da. Belə ki, bir dənə şeydə, məhəllədə müğənni çatışmır.